Rusiya Prezidenti Vladimir Putin Valdai Beynəlxalq Diskusiya Klubunun iclasında ailəsindən danışaraq, özünü cəmiyyətin aşağı təbəqəsinə aid edib. Valideynlərinin ziyalı olmadığını xatırladan Putin bu həyatda hər şeyə tək başına nail olmalı olduğunu vurğulayıb. Семья рабочая, отец рабочий, там мастером работал в последнее время, техникум закончил. Fəhli ailəsində böyümüşəm. Atam texnikum bitirib. Anamın isə heç orta təsiri də olmayıb. O, xəstəxanada dayə, süpürgəçi və gecə gözətçisi kimi də işləyib. Rusiya lideri adi bir ailənin övladı olduğunu və həyatda dəfələrlə böyük çətinliklərlə üzləşdiyini etiraf edib. Putinin dediyinə görə, o, sıravi insanların hisslərinə həmişə xüsusi həssaslıqla yanaşıb. Tonka çüstü puls того, чем живет рядовой человек.